İyulun 17-sində Ədalət Naminə Həmrəylik Komitəsi və Vətəndaş Cəmiyyətinin bir qrup üzvü mətbuat konferansı keçirib. Konferansda son zamanlar baş vermiş Mingəçevir və Gəncə hadisələri, eyni zamanda siyasi məhbus məsələləri, həmçinin vətəndaş cəmiyyətinin və medianın son durumu müzakirə olunub. Konferans iştirakçıları Prezident İlham Əliyevə müraciət ünvanlayıblar. Müraciətdə ölkədə baş vermiş son hadisələrlə bağlı narahatlıq ifadə olunub. İstintaqın baş verən hadisələrin nəticəsində istintaqın şəffaf keçirilməsini, məhkəmələrin ədalətli olmasını, bu hadisələrin azından insanların dolğun informasiya verilməsini, böyük mühafizə orqanlarının məxsusən effektiv çalışmasını, çünki bir nazirliyin böyük mühafizə orqanının bu məsələdə 3-4 mövqeyi var, 4-ü də bir-birinlə ziddiyyətlidir. Hətta axırıncı əməliyyatı da Şəmkirin Morul kəndində keçirdilər. Başqa bir kənd adı yazdılar. Şəmkirdə o kənd yoxdur. Mətbuat da 4 gündə o kəndi yazır. Amma o kənd yoxdur Şəmkirdə. O Cəlilabadda və Sabirabadda. Yəni, ölkənin rəhbərliyi, Daxili İşlər Nazirliyi kimi önəmli bir qurumu, mətbuat və mərkəz belə şeylərə diqqət eləsin. Deputatların mövqələrindən tutmuş, hökumətin indi də mövqeyindən tutmuş, bu hökumətin ən böyük ideoloji əhsan olursa, bir gündən bir həftə sonra mövqeyini təqsib edirsə, gör vəziyyət nə yerdədir. Yəni, bunun bütün günahını da medianın üzərində atmaq olmaz. Ona görə də biz bütün repressiyaların, şərlərin həbs olunmağın, işgəncələrin, qanunsuz həbslərin hamısının dayandırılmasını tələb edirik. Eyni zamanda ümid edirik ki, istintaq və qarşıdakı məhkəmələr ədalətli keçiriləcək, ən azından xalqa geniş informasiyalar veriləcək və biz onu da bəyan edirik ki, vətəndaş cəmiyyətinin üzvləri olaraq Ədalət Naminə Həmrəylik Komitəsi olaraq bu məsələni təqib edəcəyik. Mən bu neçə illərdir qorxmaya Azərbaycanda yaşayırdım, deyirdim ki, bizim təhlükəsizliyimiz təmin olunubdur. Mingəçeyir və məsələsində doğrudan da mənim üçün ən dəhşətli günümdür ki, bizim Azərbaycanda, millətimizdə həmən o işıq sönən vaxtı, bütün hər yan dayandı. Azərbaycana nə istəyirsən, qıraqdan da gələn, içəridə də olan nə istəyirsən eləyə bilər. Mən böyünə qədər hələ bu açıqlamaları görməmişəm. Biz millət kimi bilməliyik. Niyə Mingəçevirdə bu olubdur? Yazılır, hamı yazır. Mirvar xanım sağ olsun bir-bir yazır. Amma bu millət qabağında kimsə cavab deyil, cavab verməlidir. Niyə bu işıqlar söndü? Niyə indiyə qədər işıqlar yanmırdı? Niyə işıqları təmir eləməyiblər? Niyə bizdə aqregatlar yoxdur? Yəni, bu mənim üçün bu ən birinci məsələdir ki, Azərbaycanın öyünləri, əgər belə məmurlar varsa, bu gələcəkdə biz nə edəcəyik? Hüquq müdafiəçisi Mirvari Qəhrəmanlı bildirdi ki, 2014-cü ildən bəri baş vermiş bütün iri miqyaslı qəzalar düşünülmüş hadisələr olub. 14-cü ilin axırlarından bu vaxta kimi ölkədə iri qəzalar, düşünülmüş iri qəzalar baş verir və hamısı da cəzasız qalır. Baxın, Dövlət Neft Şirkətində 10-cu platformada 32 nəfərin meyidi də tapılmalıdır. Siz inanırsınız ki, bircə nəfərə heç bu qıvırdə verməyiblər. Onun dalınca 16-cı ildə Nərimanovda 10 nəfərin meyidi gücbələ tapıldı, biri tapılmadı. Bir nəfərə bu qıvır verilmədi. Bu hamısı xırda bir fəsadın nəticidir. Korrupsiyanın, vəsitə səlahiyyətindən sui-istifadənin hamısı nəticələridir. Cəzasızlıq var, cəzasızlıq gedir. Jurnalist Mehman Əliyev baş vermiş hadisələri sosial şəbəkələrdə yayan vətəndaşlara təzyiqlər olunmasını pisləyib və bildirib ki, medianı artıq jurnalistlər deyil, polis və prokurorluq idarə edir. Hakimiyyət başlayıb, bu hamısını tutur. Deməli, istintaqa cəlb eləyirlər, cinayət işləri qaldırırlar, təzyiq eləyirlər. Əslində, dəhşətli bir vəziyyətdir və mən yenə gedirəm, sadəcə olaraq indi daha özünə şiddətli göstərir. Faktiki olaraq, bir media və informasiya məkanını polis və xüsusi xidmət orqanları ilə görür. Onda Məhbaş Şurası etmək lazımdır, onu bıraxmaq lazımdır. Onda prezidentin yanında xüsusi qurum var, bundan məşğul olan, onlar kimə lazımdır.
Yəni, bu gün informasiya, reallıq budur ki, informasiya siyasətini demək olar ki, əvvəl eləyində Baş Prokurorluğa, Daxili İşlər Nazirliyinə və başqalarına o normal bir vəziyyət yaradır ölkədə.